İlham Əliyev Rusiyadan Şuşada tapılan İskəndər M raketləri ilə bağlı cavab tələb edib. Prezident bildirib ki, 26 fevralda ondan bu raketlər haqda soruşanda deyib ki, biz həmin raketlərin buraxıldığını görməmişik. Lakin daha sonra bununla bağlı axtarış aparılmasını tapşırıb və qar əriyəndə Şuşada raketin qalıqlarına rast gəlinib. İlham Əliyev deyir ki, məsələ ilə bağlı aprelin 1-də Putinlə telefon danışığında Azərbaycan xalqının açıqlama gözlədiyini ona çatdırıb. Aprelin 4-də isə Azərbaycan Müdafiə Nazirliyi Rusiyanın Müdafiə Nazirliyinə məktubla müraciət edərək açıqlama istəyib. Amma nə bu müraciətə, nə də jurnalistlərin Rusiya səfirliyinə müraciətinə cavab verilməyib. İlham Əliyev söyləyib ki, Bakıda raketlərin hardan buraxıldığına dair tam və dəqiq məlumat var. Lakin Rusiyanın rəsmi cavabını gözləyirik. Putin'in sözcüsü Peskov mediaya bildirib ki, İskəndər M buraxılmayıb, amma raketlər burada bizdədir. Kim istəsə gedib baxa bilər. 15 dəqiqəlik yoldur. Müharibə başlayanda ilk əmrim ləyaqətlə və mülayim davranmaq idi. Bunu Azərbaycan Prezidenti İlham Əliyev bugün Ada Universitetində keçirilən Cənubi Qafqaza Yeni Baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı konfransda çıxış edərkən deyib. Bizim müharibədə davranışımıza gəldikdə müharibənin ilk günlərindən artıq aydın idi ki, Azərbaycan təkcə 21-ci əsr müharibəsi aparmır, həmçinin bu müharibə yeni əxlaqa əsaslanıb. Müharibə başlayanda hərbiçilərə ilk əmrim ləyaqətlə və mülayim davranmaq idi. Mülki əhaliyə zərər verməmək üçün əlindən gələni etmək idi və Ermənistan tərəfində mülki itkilərin 40-dan aşağı olması bunu göstərir. Çünki biz torpaqlarımızı azad edirdik və bu torpaqlardan bəziləri qanunsuz şəkildə məskunlaşdırmışdı. Bu səbəbdən bizim hücumlarımız ancaq hərbi obyektlərə yönəlmişdi. Bununla yanaşı, ölən erməni mülki əhalisinin böyük hissəsi hərbi əməliyyatlarda iştirak edənlər idi. Onlar hərbi birləşmələrə cəlb olunmuş mülkilər idi deyə dövlət başçısı qeyd edib.